Bu prezident seçkilərinin əsas əlaməti, xüsusiyyəti və önəmi ondadır ki, müstəqillik dövründə ilk dəfə idi ki, seçkilər ölkəmizin bütün ərazilərində keçirilmişdir. Mən bildiyiniz kimi səs vermə prosesində Xankəndidə iştirak etmişdim. Mən Azərbaycanın istənilən yerində səs verə bilərdim. Ancaq hesab etdim ki, Xankəndidə səs verməyim daha düzgün olar. Məhz Xankəndidə hələ 80-ci illərin sonlarında xalqımıza qarşı qanlı cinayətlər başlamışdır. Məhz Xankəndidə səs verdiyim binada xalqımıza qarşı soyqırımı planlaşdırılırdı və oradan idarə olunurdu. Məhz səs verdiyim binanın önündə meydanda erməni millətçiləri və ondan sonra Ermənistan dövləti bizə qarşı ərazi iddialarını irəli sürmüşdü. Məhz o binada Qarabağı Azərbaycandan ayırmaq üçün hələ Sovet dövründə xüsusi komitə yerləşdirilmişdi. Və o komitənin əsas məqsədi Qarabağı Azərbaycandan ayırmaq idi, bunu hər kəs bilir. Ona görə məhz orada 30 il bizim tarixi yerimizi Pənah Ali Xan tərəfindən salınan o məkanı qanunsuz zəbt edən şeytanlar məhz orada da öz sükutunu özləri təsdiq etmişdilər. Təbii ki, məcburən. Və orada verdiyim səs, o kutuya attığım bülüten sadəcə olaraq bülüten deyil. Bu erməni separatçılarının tabutuna vurulan son mismarı.